bəy, gündəm xəbər gəlsində bildiyiniz kimi təzyiqlər davam edir. İstədik bu barədə qanalımıza çıxmaq. Bəli, bu gün qəzetimizə qarşı, ümumiyyətlə tək bizim qəzetə qarşı yox, ümumi mətbuata qarşı soyuq münasibət var, yəni məmur hücumları var. Konkret bir monopoliya var. O monopoliyadan kənarda olan qəzetlər yaşamamalıdır. Belə bir prinsip var. Bunu da ölkənin yəni siyasətini yürüdən bir məmur həyata keçirir. Və biz də buna qarşı öz etirazımızı bildiririk. Öz yəni mövqeyimizi ortaya qoyuruq. Bu da onların xoşuna gəlmir. Buna görə də bizim saytımızı blokladılar. gündemxəbər.az saytını blokladılar. Və bundan sonra 2010-cu ildən Azərbaycan nəşriyyatında biz fəaliyyət göstəririk və yəni ofisimiz oradadır. Oradan bizi göstəriş verərək ora yüksək çinli məmur göstəriş verərək bizi oradan çıxartdırdı. Yəni əsas olmadan bir tərəfli müqaviləni pozdurdu. Bundan sonra bizim qəzetimiz müstəqil mətbələr var. Həmin mətbələrdə çap həyata keçirirdik. Orada tapşırıqlar getdi ki, o qəzeti ya çap eləyin, çap eləyirsinizsə mətbələriniz bağlanacaq. Amma məsləhət odur ki, çap olunmasın. Onlar da mənim çapımdan imtina elədilər. Müqaviləni onlar da bir tərəfli pozdular. Bundan sonra Azəri Mətbuat Yayım İstehsalat Birliyi, Açıq Səhmdar Cəmiyyəti var. Bu da Sona Vəliyevanın təhsili altında fəaliyyət göstərir. Bizim qəzetimiz orada yayımı həyata keçirilirdi. Və hal-hazırda da mənim orada qəzetimin satışından alacağım da var. Yəni, onların mənə borcu da var. Bunlar da bir tərəfli heç bir əsas olmadan müqaviləni pozdular. Yəni, bunun da arxasında duran birbaşa bu sifarişlərin arxasında duran Prezidentin İctimai Siyasi Məsələlər üzrə Şöbə Müdürü və Prezidentin köməkçisi Əli Həsənovdur. Bu adam ümumiyyətlə azad mətbuat görmək istəmir və ölkənin bütün siyasi arenasını demək olar ki, bərbad bir vəziyyətə salıbdır, yəni buna tapşırılıbdır bu sahə. Bu sahə üzrə də hər şey pis vəziyyətdədir, yəni onun səyi nəticəsində. Etmanla bağlı kiməsə müraciət etmək fikriniz var? Bəli, müraciət etmişik, Azərbaycan Respublikasının prezidentinə müraciət eləmişik. Yəni bu saytın bloklanması həm də bir gizli şəkildə həyata keçirilibdir, bir çox saytlar bloklanıb. Həmin saytların bloklanması açıq, aşkar hansısa bir məhkəmə qərarı mı ola və yaxud da ki, hansısa prokuror tapşırığı mı ola, nəsə belə bir şeylər yoxdur. Yəni, haqqımızda heç bir problem yoxdur. Ancaq buna baxmayaraq, gizli şəkildə saytlarımız bloklanır. Bu da kiber cinayət sayılır da. Buna görə biz hüquq mühafizə orqanlarına, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə müraciət etmişik və bir çox xəbər çıxmadı, bir çox səfirliklərə də müraciət etdik ki, yəni ölkədə belə bir vəziyyət yaradılır və həmin vəziyyətdə yaradan adı ilə, müraciəti adı ilə demişik ki, konkret olaraq kim yaradır. Bu da ki, təbii ki, məsələ aydındır, bunun arxasında duran Əli Həsənovdur, bizi bu vəziyyətə salıb.